Gözəl, gözəl. Fəridə xanım gözəl. Allah Bəhram nəsib baba rəhmət eləsin. Gəl bura getmə. Gəl utanır. Gəl. Təsəvvür edin. Gəl Fəridə, gəl bura. Təsəvvür edin ki bu Bəhram nəsib o qədər gözəl melodiya. Bax məsəl təsəvvür söz yoxdur ki mahnı. Bax sözsüzdür də. İfa olundu. Fəridə qızımız çox gözəl ifa elədin qızım. Və Allah Bəhram nəsib baba rəhmət eləsin ki belə bir sənətkarlarımız var olub olacaq da inşallah. Allah təala Bəhram nəsib baba və bilmirəm bizim gözəl sənətkarımız, xalq artistimiz, qarmon ifaçımız Ənvər müəllimə çox qulaq asmısınız, yoxsa ondan dərs almısınız? Ənvər müəllimi salamlayıram burada. Çünki onun dili varmı qoy? Onun yaratdığı texniki imkanlardan iki dəfə istifadə elədiniz. Ənvər müəllim gözəl sənətkardır, gözəl musiqiçidir və qarmon alətinə yeni imkanlar, yeni texnikalar gətirir. Bəli. İndi bilmirəm dərs almısan, yoxsa çox qulaq asmısan, amma afərin, çox gözəl. Bəli. Hal-hazırda dərs alıram. Dərs alırsan, alqışlayırsan. Çox gözəl. Danış da bir çox, çox gözəl. Çox gözəl. Danışmasam sən. Danışmır. Yaxşı sənətkarlar nəsə danışmır da çox. Allah sənə. Gəncdir. Müəllimi də elə də Ənvər müəllim az danışan. Ənvər və Orxan o birisi bizim Elvin Aksafalı var. O da gözəl qarmon ifasıdır. Ondan da bəhrələnir. O da gənc olmasına baxmayaraq Elvin də gözəl barmaqları var. Mən onu da dinləyirəm, onu da salamlayıram. Təbrik edirəm. Uğurlar əzizim. Sağ ol.